Biz Azərbaycanlılar dünyada ən çox çay içən xalqlardanıq. Demək olar ki, heç bir günümüzü onsuz təsəvvür edə bilmirik. Keyfiyyətli çay yorğunluğumuzu aradan qaldırır, xəstəklərin müalicəsində köməkçi rol oynayır. Çaylar istər rənginə və tamına, istərsə də emal üsullarına görə bir-birindən fərqlənir. Çayın qoxusunu, keyfiyyətini adətən onun qoxusuna görə təyin edə bilərik. Kəskin qoxuludursa, burada süni ətirləndiricilərdən daha çox istifadə olunmasına işarədir. İstehlakçılara tövsiyə edilir ki, qablaşdırmada yazılan komponentlərə diqqətli nəzər yetirsinlər. Çünki süni ətirləndiricilər daha çox istifadə edildikdə orqanizmdə allergik reaksiyalara gətirib çıxara bilər. Vaxtsız içilən çay orqanizmə mənfi təsir göstərir, çünki onun tərkibindəki kafein və tanin turşusu qida vasitəsilə qəbul etdiyimiz dəmirin bağırsaqlardan sorulmasını ləngidir. Qan azlığı zamanı çox çay içmək tövsiyə edilmir. Ümumiyyətlə, çayı ya yeməkdən 1-2 saat əvvəl, ya da 1-2 saat sonra qəbul etmək məqsəd uyğundur. Əgər bir insanda mədəsində narahatlıq yoxdursa, çaydan istifadə etməkdə heç bir problemi yoxdur. Yox, əgər bir insan çayı istifadə elədiyi zaman, əgər həzm sistemində hər hansı bir narahatlıq hiss edirsə, ağrı hiss edirsə özündə və yaxud da ki, öt kisəsində bir narahatlığı varsa, özündə bir diskomfort hiss edirsə, yaxşı olar ki, çay deyil, maye, ilıq maye qəbul etsin, adi su qəbul etsin. Əgər bir insanda həzm sistemində bir narahatlığı yoxdursa, çaydan rahat bir şəkildə istifadə edə bilər, çünki çay da insan orqanizmi üçün faydalı bir içki sayılır. Boyat çaylarında içilməsi məqsədə uyğun deyil, çünki köhnə dəmlənmiş çay bütün faydalı xüsusiyyətlərini itirmiş olur. Dəmlənməsinə gəlincə isə... Daha dadlı və keyfiyyətli çayın dəmlənməsi üçün 200 ml suya bir qaşıq quru dəmdən istifadə olması əlavə edilməsi tövsiyə edilir. Su qaynayan kimi quru çaya əlavə edilməsi məsləhət deyildir. Çünki bu zaman həmin çay öz keyfiyyətini itirəcəkdir. Həmin suyun temperaturu 75-85 dərəcə olmalıdır. Çay sərin, quru və havası tez-tez dəyişilən yerdə əsasən hava ilə təmasa mani olan çini qablarda saxlanılmalıdır. Aysim Alaslanova, Zaur Haşimov, Tele Səhər.